Elleri ne yaman soyuktur gülü. Ellerin ne yaman soyuktur gülü. Ellerin elə bil qar çiçəkdir. Ay aman, əlində dondu ki əlin. Ellerin əlimin buz əlcəkdir. Biz ki cənubluyuq. Bu soyuq hardan? Gərək gülümüz də soyuq olmasın. Gözümüz dünyada ən qaynar bulaq. Gərək əlimiz də soyuq olmasın. Oddan yoğrulmuşuq, atəşi yaxıb. Qəlbimiz duyğular tonqalı kimi. Yalağın elə bil alov dilimi. Əllərin bir taxta yonvar kimi. Əllərin nə yaman soyuqdur gülüm. Əllərin nə yaman soyuqdur gülüm. Niyə bu soyuğu indi duymuşam? Bir ömrün məhəbbət taleyini mən bu soyuq əllərə necə qıymışam? Ay yüzü baharlı, əli qış sonam. Cileyim gülməli gələcək sənə. Qorxuram sevgidə soyumağın da. Əlindən başlaya, əlindən səni. Əllərin nə yaman soyuqdur gülüm. Əllərin elə bil qar çiçəkdir. Ay aman, əlində dondu ki əlin. Əllərin əlimin buz əlcəkdir. Əllərin nə yaman soyuqdur gülüm. Əllərin nə yaman soyuqdur gülüm. Dinlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirəm əziz dostlar. Kanalımızın dəyərli izləyiciləri. Əziz dostlar, bəyəndiyiniz şiirləri like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyilə. Sağ salamat, xoşça qalın.